quru bir salamı vermədin mənə. Yəqin ki, qıymadın gül dudaqlara. Nəcər, bəxt yazanam, özümə yazıb sənə yazmamışam. Mən bəxti qara. Gözlərim bulud tək, hey dola dola, səni axtarmışam axı daima. Kim istər sevgidə vəfasız ola? Vəfasız olmuşam mən bəxti qara. Eşkinlə atıldım oda, alova, amma ki yetmədim səndən vüsala. Yazılar ustadı o Allah tala, yazmadı alışım mən bəxti qara. Nə zaman gəlmişəm səndən üz-üzə, ürəyim qor olub dönüb bir közə. Nə zaman baxmışam səndən göz-gözə, sanki odlanmışam mən bəxti qara. Lənət pis dövrana, fani həyata, qoymadı çoxların müsala çata. İndi sən anasan, mən isə ata. Artıq yad olmuşam mən bəxti qara. İndi sən anasan, mən isə ata. Artıq yad olmuşam mən bəxti qara. Rasim Hüseynzadə.